Bugün gecə saatlarında Aznet İstehsalat Birliyinin strukturuna daxil olan Nəriman Nərimanovadan Neft və Qaz Çıxartma İdarəsinin birinci mədənindəki putqa dənizə düşüb. Hadisə zamanı 10 nəfər dənizçi itkin düşüb. Bu barədə Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatının rəhbəri Mirvari Qəhrəmanlı Kanal 13-ə müsahibəsində bildirib. Dünən olan hadisə əvvəlki illərin hadisələrin ardıdır. Yəni ki, həmişə deyirlər ki, cəzasızlıq sindromu cinayətin inkişafıdır. Zaman-zaman baş verən hadisələr yetərincə təhlil edib, ölçü götürsəydi, müəyyən tədbirlər həyata keçirilsəydi, bu hadisə yenidən təkrar olunmazdı. Yəni ki, bu Günəşli'də baş verən hadisələr, sonra Nərimanovun özündə baş verən hadisələr, yəni 2014-cü ildə 3 qəza hadisəsi baş vermişdi və məlumat verilirdi ki, orada təmir tikinti işləri də aparılır və s. və ilaxır. Amma ki, həmişə nə eləyirsənsə, ola bilər ki, deyilən sözlə nəticə uyğun gəlməsin. Hesabatlar yaxşı tərtib olunur, amma son nəticə qəzanın baş verməsidir. Son nəticə əsas faktor olan insan faktoru ortaya çıxır ki, insan itkisinin baş verməsidir. Nərimanovda baş verən hadisə, mən deyərdim ki, küləyin üstünə qoymaqları absurddur. Yəni ki, ola bilər ki, küləy nə isə bir kömək edici, bir sürətləndirmə tədbiri rolunu oynasın. Amma ki, məlumat verdilər ki, mənə Nərimanovda uçan istakada 70-ci illərdə tikilən istakadadır, sovet vaxtında. O vaxt deyərdim ki, qost standart var idi, dəqiq standartlara uyğun tikilmişdi, tələbkarlıq var idi, amma zaman öz işini görür, korroziya uğrayırlar, bəzən svay və ankerləri zamanda dəyişirlər, yəni ki, ya cari təmir, ya da ki, kapitanı təmir eləyirlər. Mən bilmirəm, bu istakadalarda nə vaxt təmir olunub ya olmayıb. Fakt ondan ibarətdir ki, istakada qəzalı kimi göstərilib həmişə. Və hadisə baş verən istakada 150 metri uçub, həmin istakadanın meydançası var idi və işçilər üçün tikilmiş istirahət blok adlandırmazdı. Butkada 10 nəfər olub və özü ilə aparıb. Bu istakada insanları da özü ilə aparıb. Bizə verilən informasiyada bunun dəqiqliyini yoxlama imkanımız məhduddur ki, orada Bəhramov Cavid cəsədə tapılıb, yəni ölüsü. Bir nəfərə. 9 nəfərin cəsədinin tapılması, bunlar ölü hesab olunma bilməz, itkin hesab olunur. Təbii qanunda var ki, cəsəd ortada var, deməli, ölü də var. Axtarış olur, hələ getməlidir və axtarışı əvvəlki təcrübələr görür ki, hələ də Fövqəladə Hallar Nazirliyinin kifayət qədər təcrübəli komandası yoxdur və Dövlət Neft Şirkətinin özünün gəmiləri yoxdur və axtarışa yəqin ki, gəmilər artıq iştirak edir orada. Yazıldı ki, ona yaxın gəmi iştirak edir və çox arzulayardım ki, o insanların cəsədi heç olmazsa çıxarılıb ailələrinə təhvil verirsin. Çünki bu insanların sağ qalma ehtimalı çox aşağıdır, həm hava şəraiti, həm onların geyimləri suya düşəndə ağırlaşır, xüsusi geyimlər. Və yenə deyirəm, bu mənim baxışımdır, kimsə mənə razılaşmaya bilər. Düşünürəm ki, bu hadisənin baş verməsinə səbəb Dövlət Neft Şirkətinin tabiliyində Azneft İstehsalat Birliyinin rəhbərliyi və Neft və Qaz Çıxarma İdarəsinin rəhbərliyidir. Bu, insan ölümlərinin müqəssirləri odur. Çox təəccüblüdür ki, niyə ki, bu qədər ölüm hadisələrin qabağında niyə Aznif Birliyindən heç kim cinayət məsuliyyətinə cəlb olunmayıb və niyə heç kim vəzifəsindən uzaqlaşdırmayıb və bu niyələrin cavabını Dövlət Neft Şirkəti verməlidir. Thank you.